Arvadı qəhbə, qızı qəhbə İbrahim Nehrəmski. Deyəm bir dənə maşın saxlayım, bir dənə saxlayım gözlə. Gözlə bir dənə maşını saxlayım, sənin arvadının dilinin üstünə qutarım, çiliyim. Hə, götün oğlu göt. Nə vaxta kimi peysər atacaqsan, hə? Qızın Avropada erməniyə vurdurur. Özünün qəhbələri qayırırsan, sonra o qəhbələrdən oğluva arvad eləmək istəyirsən. Baldızıvı qayırırsan. Hə, göt oğlu göt. Nə vaxt bir zərrə qədər də olsun qeyrətin, namusun olacaq, sənin namusuva soxum. Hə, sənin arvadının, bax bu arvadın var ha, tombili arvadın. Arvadının dilinin üstünə çiliyim, qəhbənin balası. Hə? Məni vətənsiz qoydun, evsiz qoydun. Sənin evindəkilərin dilinin üstünə qutarım. Sən Xəzər adalarındakı o stolunda oturmuş da deyirdin bu Asobat deyildi, bu nə bilim MTN-dir, bu nə bilim prokurordur, bir bunu yoxlayın. Sənin stolunda oturub sənə xidmət eləyənlərin hamısının arvadının, anasının, qızının, gəlininin dilinin üstünə qutarım. Bacanağın Emin Tağıyev var ha, arvadını qayırırsan bacanağın. Bacanağın qeyrətinə soxum. Bacanağın arvadının, qızının dilinin üstünə qutarım. O şöbə müdürüm var idi, Kürt Zülü İskəndərov. Kürtlüyü ilə fəxr elirdi. Kürt Zülü İskəndərov ölənlərin ruhuna soxum. O sənədləri sən mənə verdin, qəhbənin balası. Və sizlərə göz yuman Əlin Ağayevin anasının ruhuna itəliyim. Kamran Əliyev ki məni qəbul edib haqlı saymışdı ha, bu günləri mənə cinayət işi açıb. Kamran Əliyev qızlarımın dilinin üstünə qutarım. Vilayət Eyvazov, Ramil Yusubov oğlanlarınızın arvadlarının ağzına verim. Qızlarınızın dilinin üstünə qutarım. Necədir? Ləzzət eləyir. Ara sıra belə qısa-qısa itələyəcəm ki, biləsiniz ki, Elşad efirdədir. Yaxşı, baxın atın peysərə. Yenə deyirəm, İbrahim Nehrəmliyə klişalıq eləyib. Məni şərləyən, mənə statya açan, məni qəzetində o qəhbənin balası baldızını qayıran Rauf ki şantaj eləyib. Elbrus, Qafqaz Info, Mir Şahin. Sizin də arvadlarınızın, qızlarınızın dilinin üstünə qutarım. Siz də baxın atın peysərə. Hələ o Cavid Qurbanov var, qəhbənin balası. Şeyinlə qabağa gedən, Paşayevlərdən bir dənə qəhbə alan. Qəhbənin oğlu qəhbə. Arvadının dilinin üstünə qutarım. Əmdiyin südün içinə töküm Cavid Qurbanov. Nə vaxta kimi peysər atacaqsan? Göt oğlu göt. Mənim də üstümdən pul tutmaq istəyirdin. 150 min verək. Kanal satıram mən qəhbənin balası. Əmdiyin südün içinə töküm Cavid Qurbanov. Prezidentivin, vitse-prezidentimin əlinə verim Cavid Qurbanov, Əlin Ağayev. Necədir? Qəhbə balaları.